Salam herkəsə. Bu günlər isə bir dənə gizgizə maşın çəkirik. Dəlicəsinə bir maşın çəkirik. Lada Granta Sport. Rack City bitch, rack, rack. City bitch, honey deep, VIP, no guest list. Team bro, you don't know who you fucking with. Got my other bitch, fucking with my other bitch. Fucking all night, nigga, we ain't sell a bitch. Niggas say I'm too dope, I ain't selling it. Bar fresher than the motherfucking peppermint. Go let him in, his last king, kill a shit. Got young money, yeah, we getting rich. Get your grandma on my dick. Girl, you know what it is. Rack City bitch, rack, rack City bitch. Lada Granta Sport. İlk növbədə bu sport məsələsini istəyirəm aydınlıq gətirim. Bildiyiniz kimi Lada bu Priora'dan falan sonra keçdi Granta söhbətinə. Artıq Granta istehsal elədi. İndi bilməm Granta'nın istehsalı davam edir yoxsa yox. Amma qarşımızda bir Lada Granta var. Amma standart Granta deyil. Zavoddan Lada Granta Sport adlanır. Sportla standartın fərqlərindən ilk növbədə istəyirəm danışım. Onu da qeyd edelim ki, yanımızdakı maşın Azərbaycanda tək bu rəngdə Lada Granta Sport modelidir. Yəni ikinci biri yoxdur və bu maşın tamamilə stokda deyil. Həm audio sistemində olsun, həm mühərrikində olsun. Ümumiyyətlə çoxlu dəyişikliklər olunub. Onları da sizə bu videomuzda göstərəcəyik. Maşının ön bamperini istəyirəm danışım. Ön bamperimiz dəyişib. Adı X-Mag. Adı belədir. X-Mag qabaq bamper qoyulub maşına. Bundan əlavə maşının ön hissəsində nəyəm bura qaşzad qoyulub, bunlar yəni xırda detallardır, ona çox da girmək istəmirəm. Maşının böyrünə gəldiyidə isə PDV adlanan 17-li disklərimiz var burada. Bundan əlavə isə gördüyünüz kimi maşının tormuzları, əylət sistemi də dəyişib, deşikli, dırkalı tormuzlar qoyulub. Və onu da sizə göstərmək istəyirəm ki, arxa hissəmizdə olan bizim əyləcimiz standart Granta'da baraban üsulu ilə gəlir, yəni bildiyimiz vazlarda olan formada gəlir. Amma bu Granta Sport olduğu üçün arxa hissəmizdə gördüyünüz kimi disk əyləcimiz var. Və maşın Granta Sport olduğuna görə standartdan biraz aşağıdır və standartda hansı ki bu yan ətəklər, ümumi yəni 360 dərəcə olan artırmalar heç biri olmur standart Granta'da, yəni sport modellərdə gəlir ancaq. Burada S-yə yazılıb, Special Edition-dır, Senol Edition-dır, nədir bilmirəm. Yəni bunun mənasını bilən varsa aşağıda rəy olaraq bildirsin. Sahibi deyir ki, full salonda ona görə. Bilmirəm, yalan doğru, onun dediyini deyirəm. Maşınımızın standart olaraq lükumuz yoxdur. Plyonka çəkilib falan onlardan danışmıram. Yəni, lad atsa nəsə tema olmalıdır da bu maşında. Maşın belə qıraqdan sadə görünə bilər, amma dəyişiklikləri yavaş-yavaş açıqlayacağım. İlk növbədə arxada gördüyünüz kimi Granta Sport yazılıb və bu difuzor arxa bamperimizdə sport olduğuna görə fərqlidir standart Granta'dan. Burada bizim buksur yerimizdir, burada isə bizim səs boğucu çıxışımızdır. O da bir dənədir və bu maşınımız yaloy atır. Alov atır, qardaşım, yəni part, part. Maşınımızda elə bir audio sistemimiz var ki, onunla konkret bir dənə toyu yola vermək olar. Bu da Granta Sport'da üstündə gəlir, yəni standart Granta'da olmur. İndi mühərriki göstərəcəm, amma mühərriki göstərməmişdən əvvəl bir dənə qapıya baxın, sonra qapıya qayıdacaq biz. Keçək maşının mühərrikinə. Maşınımızın mühərrikində də dəyişikliklər olunub. Onlar nədir? İlk növbədə ona deyim ki, amortizatordandır kapotumuz. Rahat qalxır, enir və maşınımızın gördüyünüz kimi mühərrikin üst qapağını maşının rəngində rəngləyiblər. Ondan əlavə maşının rəngində bizim burada rasborkamız var. Hansı ki, bakavinləri oynamağa qoymur, maşını daha tutumlu eləyir döngələrə girəndə. Bundan əlavə burada dəli piriş videosundan xatırlayarsınız. Çıxış kollektoru gördüyünüz kimi custom formada buradan bir dənə belə Thanos'un əli kimi gəlir arxaya. Burada bizim giriş kollektorumuz var. Hansı ki Thanos'un əlinə oxşuyur bu hissəmizdə. Bu hissəmizdə Gredi'nin masla pomikadır, nədir bilmirəm, nəsə belə bir şeydir. Bu nə söhbətdir? Mühərrik standartdan çox abarot fırladanda, yəni RPM yuxarı olanda istər-istəməz buradan yağı verir maşının hava alan hissəsinə, yəni zaslonka dediyimiz hissəsinə. O verməsin deyə burada bizim belə aparatımız var. Bu aparat sayəsində maşının hava aldığı hissəyə, həmin xoda yağ vermir və maşınımızın istəyirəm akkumulyatorunu sizə göstərim. Bu boyda əldən balaca bir dənə burada akkumulyatorumuz var. Amma bu sürprizdir.
Təbii ki, akkumulyatorumuz bu deyil. Yəni buradan götürülüb başqa yerə köçürülüb akkumulyator. Səbəbini isə artıq qapıdan yəqin ki yüngülvari başa düşdünüz. İndi hazır məsələ açılmışkən, ha mühərrik haqqında deyəm, bəzi Azər gəldiyinə görə davam eləmək olar. Mühərrikin öz içərisində də çoxlu dəyişikliklər olunub. Standartda Granta modelləri 1.6 litr həcmində olur. Lakin bunun mühərrikini yığıb 1.8 litrə çatdırıblar. Maşında olan, mühərrikdə olan şatun, pistonlar hamısı gücləndirilmiş pistonlardır. Yəni forged pistonlardır. Və standartda maşının at gücü haradasa 110, 114, 115 belə at gücü olur. Amma hal-hazırki maşınımızın at gücü 160-a yaxın bir şeydir. Bəlkə də çoxdur, bəlkə də azdır. Yəni 150-170 arası bir şeydir. Başqa deyəcəyim bir söz yoxdur. Burayla bağlı buranı örtürük. Örtdük və akkumulyator söhbəti yarıda qalmışdı. O akkumulyatorumuz haradadır? Onu istəyirəm göstərim sizə. Belə gəldik maşının salonuna çünki akkumulyatorumuz buradadır. Bu hissədə onu da buradan əlimizi atıb aça bilirik ancaq. Aha, bu da bizim burada dəli kimi, gic kimi bir akkumulyatorumuz. Hansı ki, maşınımızda olan audio sistemi problemsiz işlədə bilək deyə bu akkumulyator bura qoyulub. Yəni, dəli bir şeydir. Bunu da sizə göstərmiş oldum. Maşınımızın salonu haqqında, yəni danışanda onu sizə göstərəcəm. Bagajı da sizə göstərim, unutmadan. Bəli, keçək bagaja. Bagajda sizi nələr gözləyir və yaxud nə gözləyir? Bir dənə bir şey var bagajda, amma çox böyükdür. Omae wa mou shindeiru. Nani? Bu da bizim Pride 1500 wattlıq basavikimiz. Yəni belə bir şeydir də, arxasına kimi gedir, çıxır. Bunun gücünü sizə mümkün qədər göstərəcəyi. Hətta istəyərdim ki, indi göstərim. Onun üçün nə inirəm? Qapıları açıram. Bu biri. Bu hissəmizdə SWAT-ın kolonkaları var. Hansı ki, bunlar stok kolonkalar deyil. Bunların özündə də modifikasiya olunub. Daha da gücləndirilib ki, cırılmasın, xarab olmasın. 3 dənə burada var, 3 dənə orada var, 2 dənə burada püşalkamız var. Səsi çox təmiz verir və dağıdır. Onu isə sizə necə göstərəcəm, səbirli olun. Bu tərəfi də açdıq. Maşınımızı işə salırıq. İşə saldıq. Baslı mahnımızı tapırıq. Xodumuzu veririk. Зачем тебе это? Ну скажи, зачем тебе это? Ради кайфа! Зачем? Hal-hazırda uzaqlaşmışıq, maşından hələ də uzaqlaşırıq, uzaqlaşırıq, səsim hələ də bilmirəm, gəlir yoxsa yox, yəni gedirik, gəlirik, hələ də gəlirik, biraz da gəlirik. Yəni, mən burada, maşın isə oradadır, gördüyünüz kimi. Səsi hələ də gəlir. Yəni, toy polunu yola vermək olar. Başqa üsul tapa bilmədim ki, bu aparaturanı sizə göstərə bilim. Nəsə, cəmaat yığılmadan bura kodunu alaq. Bu da belə bizim maşınımızın audio sistemi biraz güclü çıxdı. Maşınla hələ ki bu qədər başlayaq sürüş testimizə, onda da maşının interiyeri haqqında biraz söhbət eləyərik. Gəl. City bitch back.
20s in the 50s, bitch. Rack city, bitch. Rack, rack city, bitch. Rack city, bitch. Rack, rack city, bitch. Rack city, bitch. Rack, rack city, bitch. 20s in the 50s, bitch. Rack city, bitch. Rack, rack city, bitch. Rack city, bitch. Rack, rack city, bitch. Rack city, bitch. Rack, rack city, bitch. Deməli, gəldiyi maşının salonumuza əyləşdik. Hər şey bomba kimidir, qəşəngdir. Yəni, belə deyim ki, Lada artıq özünü çox inkişaf elətdirib. Salonu falan artıq yəni, standart yeni maşınlar kimi, yəni xarici maşınlar kimidir. Hər şey, yəni şüşə qaldıranımız falan, hər şeyimiz necə lazımdır elə. Oturacaqlarımız dəyişib, oturacaqlarımız BMW standartda 4.8'in deyirlərdə. Bəli, 4.8 X5'in oturacaqlardır, qırılan deyirlər, buradan əylən. Oturacaqlarımızdır. Perez 80 Pioneer magnetofonumuzdur. Maşınımızın səsi maraqlıdır. Çünki çıxış kollektorundan axıra kimi 63'lük səs boğucu sistemimiz var ümumiyyətlə. Və bu maşında səs boğucu həqiqətən partlayır. Onu da istəyirəm sizə göstərim. Onun üçün düşürük maşından. Birinci arxanı sizə göstərirəm, sonra gəlib qaz verim. İndi bu partlayacaq. Səbirli olun. Aha. Bir qaz verək. Bir dənə də. Gördüyünüz kimi bir dənə də yüngül. Biraz incidək, vəsə. Yalo görüb canında. Yaloy, yaloy, partlayır maşın. Partlayan granta görmüşdünüz. Əgər bu videonu izlədinizsə, deməli, görmüşsünüz artıq. Başlayaq sürüş testinə. Kəmərimizi taxaq, standartda olaraq biraz da belə eləşək. Başlayaq. 5 irəli mexaniki sürətlər qutumuzda var. Hə, biraz yerindən götürməkdə problem çəkə bilərik, amma belə okeydir. Və onu da qeyd edeyim ki, maşınımızda əlavə datçiklər var burada, 3 ədəd. Bunlardan biri bizim o qeyri-adi akkumulyatorumuzun voltunu göstərir ki, neçə volt verir bizə. Hal-hazırda 14.5 verir. Və qalan iki datçikdə isə biri suyun temperaturunu göstərir, digəri isə mərikdə yağın təzyiqini göstərir bizə. Şey normaldır. Sadəcə belə deyim də, bu maşınlarda Prior adı, Grant adı, qabaq çəkir deyə bu maşınlar üçün də özüm biraz qəribə hiss edirəm. Nə, Pavarotda qaz verməyə qorxuram. Hal-hazırda yəni, atam yanımda olanda modu ilə hərəkət edirik. Buradan dönmə işığımızı yandırıb çıxırıq yola. Maşınları gözləyək. Bir ilə 60. İki ilə neçə, onu demirəm. Amma başım. Amma dartır. 7000 RPM-də bizim deadline-ımızdır. Maşın, onu da qeyd edeyim ki, hələ tam proşifika olmadığına görə beynə yəni, bəzi proqramlar yazılmalıdır. O yazılandan sonra artıq 8000-ə kimi çevirəcək bizim mühərikimiz. Və hal-hazırda maşının biz idarə edərkən benzin oktanımız isə 95 oktanlı benzindir. Yəni 4 silindirli 16 klapanlı mühərikdə G varsa deməli əladır. Amma həqiqətən çox qəşəng gedir maşın. Amma bu əfini götürər. Aha, rahat. Əfini aparar bu. Gedir də yəni. Biz onu qeyd edelim ki, hal-hazırda yəni yuxarı sürətdə gedirik. İçəriyə çox da yəni külək verməyinə verir, amma standart rus maşınlar kimi içəriyə çoxlu külək versin. Elə bir şey yoxdur maşında. Ola bilər ki, izolyasiyasını biraz da gücləndiriblər ona görə. Hal-hazırda kuruqa daxil oluruq. Maşınımızın yanacağından falan danışmıram. Çünki maşın başdan ayağa mühərriki falan hamısı custom olduğu üçün standartdan həqiqətən çox benzin yandırır. Gedməyə də gedir yəni. Mən 150 zat olar. Yəni 150-155 hiss elədim bu maşında at gücü olaraq. Çünki gedməyə həqiqətən yaxşıdır.
Ailə maşını söhbətinə də yenə girmirəm, çünki yəni standart bir Lada Granta çəksəydik, hə, məsləhət görərdik, amma həm bu zavoddan Lada Granta Sport olaraq istehsal olunub, plusdakı çoxlu dəyişikliklər olub maşında. Amma yəni belə 4 silindirli performanslı bir şey istəyirsə, belə bir şey yığa bilərsiniz təbii ki. Amma qabaq çəkən mənə həmişə nəsə biraz qorxudurmu deyim, nəsə o deyil kimi gəlir. Məsələn, qranatların səsini hiss edirsən döngədə qaz verəndə. Düzdür, çox ki maşında da dəyişilib bunun bu qranat sistemi falan, amma yenə də ehtiyat edir adam. Bu da bizim Granta incələməmiz. Sürüş testindən çox da bir şey çəkmədik üçün, səbəb isə yəni deyəcəyimiz hər şeyi qısa müddətdə sizə dedi. Əsas məsələ maşınımızın audio sistemi idi və maşında olan ümumi dəyişikliklər idi. Bu da sizə Granta Sport. Bu səhv şey deyim. Bu motoru şeydir, hə? Nədir? Rusun CZ-di konkret. Hə, da Rusun CZ-dir də bu konkret. Belə, şeyə sağlaşaq. Yəni, bir dənə mahnıya kod verdim, bir dənə. Yaxşı, gözdür. Aa, bunun bası çox qəşəy dözdür. Biraz qabağa atım. Bas yerinə verin. Qulağım getdi, qulağım. Bu da Səhlada, gəl qabağa, gəl bura. Bu da Səhlada Granta Sport, gic-gicə tuning olunmuş bir Lada Granta Sport. Videonu həqiqətən bəyənməyi unutmayın, çünki gördüyünüz kimi maraqlı maşınları tapıb sizin üçün çəkirəm. Kanalımıza da abunə olun, 100 minə çatmamıza çox az bir müddət qalıb. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Çakı Cəllilə də buradan öpürəm, qardaşım. Bütün bu çəkilişlərdə, filmimizin çəkilişində, hər bir şeyimizdə bizim yanımızda olub, bizim qahrımızı çəkib, öpürəm. 10-20s on your titties. City bitch back.